müharibə vaxtında bizə o vaxt əsir aparmışdılar. Elə bir şey, atam başqa yerə gedib maşına benzin vurmağa. Biz o momentdə müharibə gedib, nənəmlə qardaşım, anam, bir də mən, 4 nəfəri əsir apardılar, bir də kənddə bir neçə nəfəri. Öyle bir şey, o vaxt nə tərsə olub, bizi qaytarıb deyiblər ki, qaçın, 10 metrdə güllə atacaq. Öyle bir, orada Həkəri çayı vardı. Həkəri çayın, anam məni almışdı quzağına, çiyninə. Nənəm də qardaşımı almışdı çiyninə. Öyle bir şey, müharibə vaxtında körpünü keçəndə güllə atdılar. Anam, mənlə anam keçmişdik. Nənəmlə qardaşım keçəndə nənəmə dəydi güllə. Düşdülər çaya. Anam nənəmi çıxartdı, amma qardaşım su apardı. Və o bir müddət orada qaçdıq ora-bura. Anam, mən də balacaydım, 3 yaşım var idi. Yəni, heç nə unutmasam da, hamısını unutsam da, bir dənə o momenti heç vaxt unutmaram da. Anam düşüb çayın qırağında, qardaşımın dalınca qaçmağı, nənəmi çıxardıb, yəni rəhmədə getmişdi deyə üstü, çayın qırağında üstünə daşına zadla üstünə örtdü ki, yəni qurt yeməsin də. Yəni ondan sonra kənddə gizlənmişik, evi də yandırmışdılar ermənilər. Orada böyük kənd kolluğu vardı, orada gizlənmişdi, atam gəldi çıxdı. Ondan sonra da o maşından həmən vaxtı gəldik, Beyləqanda qaldı, Xalancildə. Heç nə, oradan da gəldik Sumqayıta. 3 yaşında uşaq normal danışır. Mən özüm də normal danışmışam. O qorxudan, o həyəcandan mən 7 yaşımda dilim açılıb 8 yaşımda 1-ci sinifə getmişim. Bəlkə də sağdır, ola bilər. Çünki ermənilərdən hər şey gözləmək olur. Götürüb, sağ böyüdüb, bizə qarşı ola bilər. Ya kimsə götürüb, bizim rayonlardan bəlkə ola bilər. Hansısa bir rayonun çayı keçəndə götürüblər, böyüdüblər, ola bilər. Bəlkə də Azərbaycandadır, ya Ermənistandadır, ya ki rəhmədə gedib.